Əfsanəvi Parniz Bakukevin komandasının aktyoru Rauf Əsgərov vəfat edib. Publikaz xəbər verir ki, bu barədə aktyor Vado Karovin Facebookda məlumat verib və aktyorun arxiv fotosunu paylaşıb. Böyük kədərlə qeyd etmək istəyirəm ki, bizim Rauf Əsgərov vəfat edib. Allah rəhmət etsin. Məlumat üçün bildirək ki, 90-cı illərdə Kevin komandasının üzvü olan Rauf Əsgərov bir müddət Rusiyada yaşayıb. Allah rəhmət eləsin.